Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Prodüser Tolik ve müğənni Şəbnəm Əsədovanın canlı efirdə tərənə qumralı 720 manata 1 kilogram alça aldığına görə tənqid etməsi yeni qalmaqalın əsasını qoyub. Belə ki, müğənni tərənə qumral həmkarı ilə prodüserin ünvanına sərt fikirlər səsləndirib. Milli Az Xəbər Cülubu istinadən xəbər verir ki, tərənə həmkarı Şəbnəmi çılpaq fotolarını yaymaqla hədəliyib. Bir müddət öncə mətbuat dərc etdi ki, qadın alveri üstündə Şəbnəmi tutublar. Bundan danışım. Şəbnəmin məndə bir qəzetlik lüt şəkilləri var. Lazım gələrsə o şəkilləri sizə təhvil verə bilərəm. O yetim qızdı istəmirəm ona toxunum. Mən faktlarla danışan adamam. Heç kimi topuğumdan yuxarı buraxmıram. Hətta onlardan danışdığıma görə utanıram. Şəbnəmin məndə yataqda şəkilləri var. Əsəblərimlə oynamasın. Əgər üstümə gəlməyə davam edərsə, bütün o fotoları yayımlayacaq. Deyə bildirib.